Diktabandasız və mən çox sevinirəm ki, biz sizə ard-arda şad bir xəbərlər, xoş xəbərlər bölüşürük. Bugün Avroviziyadan şad bir xəbərimiz var, qonağımız var. Daha doğrusu, Tel-Əvivdə Avroviziya 2019 mahnı müsabiqəsində... Qalib olacaq. Qin olacaq, onu da deyəcək. Bizi təmsil edən müğənni Çingiz Mustafayev qonağımızdır. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Sizi təkrar stüdyomuzda görməyə şadıq. Mən də darıxmışdım sizin energiyanız üçün. Üç dəfə olacaq bu. Gəlin biraz energiyanızı vampir kimi götürün. Bir də qalib gələndə biz. Qalib olalım. Məncə üç dəfə olacaq. İnşallah, inşallah. Bak, belə yanaşma çox xoşuma gəlir. Həmişə bizim delegasiya dedirəm, mən Allahdın. İnşallah, yəni, sən birinci sən, sən birinci olacaqsan, rahat ol. Çünki fikirlər maddiləşir, fikirlər reallaşır. Bəli, əslində bu Dare to Dream, yəni bu slogan ki var Eurovision-da bu illəri, yəni mən artıq 3-4 il yaxındakı bunu praktika eləyirəm. Hər yatmamışdan qabaq, çox asandı, pulsuzdu. Gözünüz bağlayırsınız və o endorfini ifraz eləməyə başlayırsınız. Elə deyirsən, belə qatılmışsınız müsabiqəyə də. Açığı yox, həyatımın çox qəribə bir dönəmi idi. Amerikadaydım, orada qaldım bir neçə ay. Belə bir boşluqdaydım əbi sanki. Amma bir his var idi ki, hər şey çox yaxşı olacaq. Niyəsə özümü sevilmiş bəndələrdən hesab edirəm. Və belə də oldu. Və düşünürəm ki, bu təsadüf deyil. Əgər bu yarışmaya illər sonra qatıldımsa, demək, burada nəsə olmalıdır, yaxşı olmalıdır inşallah. Elə iştirakın özü, məncə o həyəcanın özü, o təcrübənin özü məncə çox şey verəcək sizə. Tanıtım çarxı artıq çəkilib və bizə maraqlıdır ki, bu tanıtım çarxında hansı məqamlar qabardılıb, hansı məqamlar irəli çəkilib? Mən bir sizə çox rəqs eləməmişəm. Yəni, belə təbii ki, məclislərdə filan qohum məclislərdə rəqs eləmişəm. Çünki əlinizdə gitar olub, vaxt olmadın. Bu dəfə mənim gitarı mənimdən aldılar. Dedilər oyna. Dedilər ki, hə, oyna, rəqs elə. Və orada çox gözəl çəkilişlər oldu, maraqlı çəkilişlər oldu. Və mən özümü yenidən kəşf elədim açıq bir insan kimi, bir ifaçı kimi. Çünki başa düşdüm ki, mən burada çətin bir şey yoxdur əslində. Rəqs eləmək və yaxud, yəni içimdə var bu. Bacaracam. Bəli. Elə bir dəhşət bir rəqs olmadı. Çəkiliş məkanları çox maraqlıydı, çox rəngliydi. Amma çox da danışıb sürprizi pozmaq istəmirəm. Yəni, bir də onu deyə bilərəm ki, mən özüm də səbisiylə gözləyirəm ki, yəni, çox maraqlı bir şey olmalıdır. Yəni, həm də özünüzün tamaşaçısınızsınız da, belə deyək ilk dəfə. Studiyamız ilk gəlişimizdə mahnı yeni işıq üzü görmüşdü və dinləyicilər yalnız yerli dinləyicilər idi. Dün eləsin bənzəriniz bizim evdəki Murad deyir ki, bilirsəndir nə qədər izlənməsi var Çingizin? 5.500.000. Bilmirəm, dünən dinləyir. Tənha gezəni deyir yəqin o. Yox, deyəsən Avroviziyanın elə mahnısını deyirdi. Bəlkə səhv salıb olar. Tənha gəzən o da çox sevildi, yəni 6 milyon artıq çatır, yəni qısa bir müddətdə. Bu da mənim üçün belə gəlir ki, böyük bir göstərəcədir, yəni 9 milyonluq ölkəyə üçün o qədər. O zaman mahnının reytingi necədir çatlarda və necə sizi qəbul olunurmu? Mahnı təzə-təzə çıxanda, yəni ölkə daxilində belə çox bəyənilmirdi. Yəni mən baxırdım, hərdən izləyirdim kommentlər filan ki, yəni bu nədir, yenə özümüzü bir abir eləyək, bir sevirik də, yəni ki, belə möhtəşəm kommentlərlə dəstəkləməyi. Demotivasiya etməyi. Amma artıq xaricilər artıq çox bəyənib deyə mahnını. Artıq bizimkilər də qoşulublar xaricilərə. Onlar bəyənib deyə biz də bəyənirik. Rəy təsir altına düşməkdir bu. Bəli, çünki baxırlar ki, doğrudan da istər YouTube-da, istər Instagram-da xaricilər artan çox maraq göstərirlər. Ekranda indi tanıtım çərxının görüntüləri yayımlanır. Mən həm ona baxıram, həm də fikirləşirəm ki, bu mərhələ sizin üçün Avroviziya həyəcanının ilk dəfədir bu həyəcanı yaşayırsa bu mərhələ edir. Mən səbşə deyir, bu çəkilişməsi unutdum demək sizə. Bəli. 12 saat, düz 12 saat mən yaş olmuşam. Və orada hava dərəcəsi 20 dərəcə idi təxmini. Və bizdə də Bakıda bilsiniz də 40 dərəcə olanda deyirik ki, soyuqduq, 45 olsun, yeyib çimərik də. Yəni 40-da belə biz girib çimirik, soyuq olur bizim üçün. Bu növdə bir ilk təcrübə edirsiniz. Mən 12 saat orada əqiqətən sulu vəziyyətdə oldum, yəni yaş oldum. Necə gözüdür? Açığı artıq keymişdim. Keymişdir. Keymişdim, artıq heç nə istəyəmirdim, yəni robot kimi, yəni robot rejimində. Sadəcə belə dururdum, onu elə, onu elə, kamera baxdım. Mən belə başa çıxıram ki, yox, robot kimi yox, siz çox bu işi sevirsiniz, nəyə görə? Mən də bu yaxınlarda bir reklam çarxına çəkilərkən, haradasa 12 saat eyni hərəkəti elə, eyni yerdə danış, eyni cür, mən bezmişdim və deyirdim ki, insanda nə qədər güc var ki, 12 saat indisi deyəndə mən təəccüb edirəm ki, suda insandayam, o demək ki, artıq siz... Əsəb tüm komanda məhtər qalmışdı. Demək ki, insanın gücü kritik situasiyalarda, vəziyyətlərdə üzə çıxır. Elədir, elədir. Doğrudan da çox çətin idi, həqiqətən çox çətin idi. Yəni,
bizim komandada şahid oldu. Mən fərz edin ki, axır son 4 saat artıq hava qaralırdı. Mən bax belə əsirdim, belə. Yəni fikirləşim ondan sonra artıq məndən, yəni nəinki bir ifaçı, bir normal bir insan olmayıb. Yəni yola çıxarkən, deyək ki, təmsilçi olaraq seçilərkən bilirdiniz ki, qarşıda ciddi bir mərhələ gözlənilir. Sizin populyarlığınız 1-5 artacaq. Deyək ki, əgər Azərbaycan çərçivəsində tanınırdısa, daha geniş auditoriyası tanıyacaq. Amma bunun bax bu çətinlikləri də var. Deyək ki, indi biz bir misal çəkdik də, amma o qədər çətinliklər var ki, bayaq dediniz ki, filan-filan rəylər var idi. Bunlar daha geniş əksəda doğura bilər deyək və yaxud gözləmədiyiniz halda təriflər ola bilər ki, gələcəyiniz üçün sizin artıq xarakterinizdə mənfi cizgilər aça bilər. Yəni, bütün bu və yaxud xəyal qırıqlığı yaşaya bilərsiniz. Avroviziyanın bu mərhələsinin həyəcanına hazır idinizmi və necə gedir o? Beni son deyim ki, yəni Instagramdan beri boşuram ki, bu yarışmaya yəni qızlardan çox daha çox oğlanlar baxırlar və gələn mesajlardan belə boşuram ki, yəni bu yəni biraz mənim üçün təbii bir dəyişikdir. Yəni belə bir auditoriya heç vaxt məndə olmuyor. Hətta qızlar olmaz. Daha çox oğlanlar yazır. Həqiqətən, yəni ki, artıq qız hansısa bir baxanda ki, yəni qız tərəfdən bir nəzə maraq var, yəni tərəfləmə var, artıq bir sevmə gəlir ki, yəni ki, qızlar demək ki, daha çox motivə edir. Maraq göstərir Azərbaycan ifaçısına. Bəs, bax, elə bu yerdə xanım izləyici və kişi izləyici fərqini qoydunuz özünüzdə və hisslər fərqini danışdınız. Biz xarici görkəmin sizcə bu müsabiqədə nə qədər rolu var? Bilirsiniz, mən bu yaxınlarda 2 gün qabaq, mən bir gün səhər 7-də gəlmişəm. Yəni 7-də, daha doğrusu yatdım, 6-da gəldim, 7-də yatdım. 3 saatdan sonra da yəni, bir ictimaiyyə gəlməli idim. Və bir gün də axşam yatmadan yenə uçuram, səhər saat 4-də Kiyevə uçuram. Yəni xarici görkəmim? Yəni yatmaq, bu gün həqiqətən mən belə çıxır ki, yəni, 30-35 saat yuxusuz yəni, yatmayacağım. Və belə boşluğun xarici görkəm bu yarışmada da oradan çox vacibdir. Xarizma bir də xarici görünüş. Yəni xarizma, enerjisi. Mən çünki bu bayaqlarda şeydə oteldə bir video çəkdim. Kefim yaxşı səhər durdum, hava günəşlidir. Kameranı qoydum, başladım rəqs eləməyə. Və bu qədər böyük bir feedback-in olacağını yəni təsəvvür eləməzdim. Yəni Instagrama qoydum və Instagramda inanılmaz prosto. Amma bu da motivasiyadır. Bəli. Və hamısı xaricilər və dediyim kimi hamısı maraqlıdır. Amma ehtiyatlı olun ha. Yəni bu boyda marağın və sevginin qabağında insanın başı gicəllənə bilər. Mütləq. Siz bu müsabiqədə ən güclü rəqib kimi hesab edirsiniz və niyə? Yəni mən yenə deyəcəm, bu biraz belə ola bilsin özünə razı səslənsin, amma öz sənətimi arxalanıram. Artıq 15 ildir oxuyuram. Yəni müğənnidən də çox musiqiçiyəm, belə deyim. Həyatım musiqiyə sərf eləmişəm. Ona görə yəni, açığı mən rəqib görmürəm, çünki digər ifaçıların canını falan da dinləmişəm. Amma təbii ki, burada yəqin ki, tək yəni, səs də rol oynamır, başqa yəqin politik məsələlər də ola bilər, bilmirəm. Niderland rəqib ola bilər, İtaliya rəqib ola bilər, Kipr rəqib ola bilər. Amma bəzən görürsünüz ki, rəqib bilmədiyiniz bir insan qalib də gələ bilir. O da ola bilir, bəli. Məsəl üçün mən. Biz siz çox qalibdəsiniz. Sizin bu pozitiv və optimist düşüncəniz, optimist yanaşmanızı. Mənə gəlir ki, bir nüans da var. Sizin qalibiyyətiniz və yaxud da çox yaxşı bir yer tutmağınız nəinki sizə, nəinki bir azərbaycanlıya. Mənə gəlir gənclərə belə böyük bir mesajdır ki, insan bax bu cür pozitiv və optimist olanda istədiyinə gedib çata bilir. Bu indi həmişə belə ola bilməməsidir. Hərdən çox yorulur, hərdən çox stres olur. Çünki sizin bu ruhu qoruyub saxlamaq üçün bir komanda çalışır. Sizlə də. Deyək ki, səhnə görkəmindən tutmuş, bayaq yuxusuzluqdan şikayət elədiniz ki, artıq bilirəm ki, 30-35 saat yuxusuz qalacağım. Yəni, sizlə çalışan bu komandanın əməyi ilə bir yerdə, Çingizin ruh halı necədir? Deyək ki, bir həftə sizlə məşğul olmasalar, Çingizi öz-özünə, başlı-başına buraxsaq, hazırlığınız hansı səviyyədədir? Yəni, finala tam hazırsınız mı, yoxsa hələ o motivə edici proseslər gedir? Son iki həftədə də biz çoxlu işlər görməliyik. Yəni, mən daha doğrusu çox işlər görməliyəm komanda ilə bərabər. Məsəl üçün, o işlər nələrdir? Nələrə ehtiyac duyursunuz? Yəni, mənəm açığı, deyim ki, belə bir rəqs olmayacaq. Deyim ki, mən orada nəsə xoreografla məşq edirəm, bütün gün rəqs şov olacaq, nəsə. Belə bir məsələ olmadığına görə, əsas
əsas məni narahat edən nə ola bilər? Bir dəqiqə vokaldır. Vokal məsələsi ki, yəni vokal istəyirəm o qədər o, tam otursun ki, yəni mən match bu barədə başa fikirləşmirəm. Yəni avtopilotda işləyim. Hüzurlu bir də orada enerjini ötürmək söhbəti var. O da çox o da artıq sənin ruh halından asılıdır. Səhnəyə çıxanın qabağı hansı həyəcan olacaq? Çünki cürbəcür praktikalar olub məndə. Mən beynəlxalq yarışmalarda çox iştirak eləmişəm və o da ki, məsələn, ürək başlayır döyünməyə. Ya ürək döyünmür başlayır sanki əl başı rəsməyə. Yəni beyindən asılmayan bir şeydir bu, yəni belə baxanda. İdarə edilməsi mümkün deyil. Bir şans məsələsidir bəlkə həmin anda. Yəni orada artıq heç bir meditasiya, heç bir sakitləşdirici, heç bir dərman orada təsir edəmir. Bəs nələr ora yəni kompleks şəkildə yanaşılmalıdır? Səs, hərəkət, mimika, səhnəyə duruşunuz. Yəni bax nələrin hamısını nəzərə alırsınız? Bir bizi qoyun bir müğənni yerə, o təəssüratı bizə ötürün ki, səhnədə insanın nələrə fokuslanır. Birincisi mənə gəlir ki, onu dərk eləmək ki, sənə 300 milyon adam baxır canlı yayımda. Yəni bunu mənə bunu unutmaq lazımdır. Yəni bunu dərk eləmək lazımdır. Hə, kameranı unutmaq. Dördüncü divar. Onsuz istənilən halda siz bir klip və yaxud da bir çarx yayımlayanda və yaxud da harca elə burada da çıxış edəndə yenə də o qədər insan baxır. Ən az o qədər insan baxır. Onu düşünmür. Yəni düşünmək istəmir. Amma burada siz artıq ona fokuslanırsınız deyə o daha çox həyəcan verir mənə elə gəlir. Elə də ona görə hə təbii ki, bu barədə yəni ki, yəni sən təbii ki, məsuliyyəti hiss eləməlisən. Burada bir məsələ var. Yəni ölkə yəni elə deyək ki, mən özüm üçün ifa edirəm burada və özümü göstərirəm. Bizim adımız var. Burada yəni həqiqətən də ölkənin adı var. Ona görə təbii ki, məsuliyyət 1-ə 5 qalxır. Ya bu haqqda fikirləşməmək, bunu özünə şey eləməmək mümkün deyil. Bu haqqda fikirləşəndə xahiş edirəm, onu da fikirləşəsiz ki, biz sizə güvənirik. Yaxşı olacaq. Bir də nəyi bir qəbul etmək lazımdır səhnəyə çıxmamışdan əvvəl? Yəni həyəcanın olduğunu normal qəbul etmək lazımdır. Anlamaq lazımdır ki, səhnəsiz həyəcan olmur. Yəni hamı həyəcanlanır və həyəcanı normal qəbul eləyəndə o artıq həyəcan özü neytrallaşmağa başlayır. 3 aydır da. Məsələn, bu proses artıq başlayıb. Yəni məşqlər filan. Yəni sən fikirləşsən ki, 3 ay bu qədər zəhmət 3 dəqiqəyə görədir. Və o 3 dəqiqədə sən artıq başlayanda artıq özün deməlisən. Birinci 5 saniyədə. Heç gözləməməlisən. Çünki mən məsəl üçün məclislərdə mənim qrupum var, görürsüz, Səyin Palmaz qrupu. Oxuruq məsələn, bir də üçün 4 saat dayanmadan səhnədə. Dayanmadan 4 saat. Bizdə rekord oldu bir neçə ayından qabaq. Və necə olur? Səs birinci mahnı, ikinci mahnı, səs başlayır açılır, nə bilən səhv oxursanız. Artıq yarım saatdan sonra səs təm açılır və başlayın normal oxumağa. Burada elə söhbət yoxdur. Yəni çıxdın oxumalısan yaxşı. Açılmış səsini oxumalısan, bütün o komplekslərdən. Ona görə hər səhər mən apilka yeyirəm və şans bir dəfə verir. Yəni. Bu yaxınlarda getməmişdən öncə bizim verilişimizin qonağı oldunuz və qonaq olanda sizə yazılmış mənfi rəylərə, ismarıclara sanki bir cavab verdiniz canlı formada. Nəsə dəyişdi mi ondan sonra? Yəni mesajınız çatdı mı? Təbii ki, yox. Yox, yəni dəyişə də bilməz. Bu artıq DNK səviyyəsində olan bir məsələdir. Həll olmur. Bəli, amma onu deyə bilərəm ki, baxın, dünənləri yenə də səhifələrdən birini nəsə paylaşıb, mən bu yarı çılpaq yazıblar çıxış. Yəni, əslində bu günkü günlə yəni, idmançılarımızla belə şəkillər çəkdirir. Yəni, əsas odur ki, şalvar yerindədir. Əsas məsələlərdən biri odur. Və... Siz necədir? Mən hər dən deyirlər ki, Çinaz, sən əsəbləşmir. Güya mənə təsəlli verirlər, amma özləri çox əsəbləşirlər. İstəyirəm ki, mənə təsəlli verir, amma əsəbləşirlər də. Sən fikir vermir, sən möhkəm ol. Əslində, həqiqətən, hərdən məqamlar olur ki, mən biraz ruhsal adamam. Yəni, mənim üçün balans çox vacibdir. Yəni, qədər yəni, material həyatda yaşasaq, ruhsallıq çox vacibdir. Hərdən olur ki, məsələn, baxıram o pis komment yazan, məsələn, profilinə girəm, ruhsu maraqlıdır mənə. Baxıram, hansı ucqar bir, məsəl üçün, bir üzgar bir, yəni mən özüm də təbii ki rayonda yaşamışam, bəli. Orada böyümüşəm. Baxıram yəni bu insanın şəkillərinə, nə qədər bu adam Açıqdır dəyişir. Ya hater deyirlər, ya trollar deyirlər. Yəni, əslində mən pis olur onlara, ciddi deyirəm. Nəyə ki, əsəbləşmək? Yəni, necə mübarizə aparsınız? Özünüzə necə bir sədd qoyursunuz ki, düşməyəsiniz o, demotiv olmayasınız? Bax, nə deyirsiniz həmin anda özünüzə? Ya, mən fikirləşirəm ki, yəni xoşbəxt olan insan, məsəl üçün də ailə həyatı yerindədir, bu adamın iş karyerası yerindədir, hər şey yerindədir və bu mümkün deyil ki, bu adam girsin, elə durduğu yerdə tanımadı bir adama nəsəl. Demək ki, bu adam doğrudan xoşbəxt deyil. Yəni bunun başqa bir psixoloji bir psixoloji bir şey yoxdur və təbii ki, belə bir halda da ancaq mən həqiqətən deyirəm, ciddi deyirəm, yəni ona yazığınız gəlməyə başlayır. Yazıq yox, mən hətta Allahdan doyuluram ki, yəni bu adam o qədər xoşbəxtçilik nəsib elə ki, yəni bu adamın vaxtı olmasın da, yəni ki, başı qarışsın gözə şeylərə. Çünki finala sayılı günlər qalıb. Artıq deyək ki, kiminsə öz həyatında uğur qazanmayan, öz həyatından narazı olan bir insan o neqativini ötürmək üçün sizin və yaxud digərinin səhifəsində girib nəsə bir yersiz tənqid və yaxud təhqir yazarkən özü xoşbəxt olursa, yəni bu insanların qurbanı olmamaq üçün
final öncəsi sosial şəbəkələrdən uzaqlaşmaq kimi bir planınız və yaxud qadağanız, tövsiyəniz var mı? İstifadə edəcəksinizmi son günə qədər sosial şəbəkəni? Məs bu enerjilərdən uzaqlaşmaq üçün. Yox, amma mənə bu deyim ki, bu qədər də təsirləmir. Yenə deyirəm, çünki yenə deyirəm, yəni dünya görmüş, normal, oxumuş, ailə tərbiyəsi görən adam, istər kişi, istər qadın, girib başqa bir adamın yəni pis sözlər, neqativ sözlər yazmaz. Bu həqiqətən də hardasa anormallığın bir göstəricisidir. Ona görə mən niyə bunlardan, bu adamlardan küsməliyəm ki, həqiqətən? O zaman biz keyfiyyətli musiqi zövqü olan insanların demək ki, fikrini, objektiv, hətta tənqidsə objektiv tənqidini qəbul edəcəksiniz, amma musiqidən başa çıxmayan, sənəti bilməyən insanlar. Amma elə də çox deyil əslində. Mən sizə deyim, Azərbaycanda fikirlərini qəbul etməyəcəksiniz. Bəxtim onda gətirib ki, yəni mənim elə Instagram baxsanız bütün şəkillərə, yəni əvvəlki şəkillərdən tutmuş, yəni demək olar ki, pis bir şey yazan insan yoxdur. Demək olar ki, və bu həmişə belə olub. Çünki mənim istədiyim kütlə Azərbaycanda, yəni mənim həmişə məqsədim olub ki, bəlli bir kütlə var, zövqlü insanlar, musiqidən başa çıxan insanlar, o kütləni ələ götürüm. O kütlə məni sevsin və dinləsin. Və bu da belə olub. Yəni mənim ifa tərzim bilirsiniz, yəni latino musiqisidir və təbii ki, ona latino musiqisini dinləyən insan da yəni durub komentdə nəsə söyünüş və yaxud təqdir eləsə deyil. Siz qeyd elədiniz ki, ola bilər ki, həyatında xoşbəxtliyi olmayan bir insanlar bunu yazırlar. Biz üçümüz də burada çox xoşbəxt insanlarıq və bu xoşbəxtliyimizə baxmayaraq sizin bu potensiala sahib olduğunuza görə və bu bacarığa sahib olduğunuza görə sırf deyirik ki, siz bacaracaqsınız, yaxşı olacaq. Yəni burada xoşbəxtliyin də bizim bu fikirləri söyləməyimizin bir heç bir əlaməti və yaxud da yeri yoxdur. Yaxşı olacaq və biz sizinlə üçüncü dəfə görüşə hazırıq. Siz də hazırlaşın. İnşallah. Ayın 15-də gəlsən, bir gün qabaq. Yox, mən müsabiqədən sonraki görüşdən artıq bunu kainata göndərmək lazım. İnşallah mən əlimdən gələni eləyəcəm və bugünkü gündə deyirəm, əlimdən nə gəlirsə. Mənim üçün təbii ki, bu çox dəyişik bir dönəmdir, çünki mən həyatım boyu heç vaxt pop oxumamışam. Və ilk dəfədir ki, mən səhnəyə çıxıb pop oxuyacam və keçmişimi artıq belə deyim də, geriyə qoymuşam hələ ki və tam başqa bir tərzdə ifadə edirəm. Görürsən sonra nə olacaq? Yəni, müsabiqədən sonra yenə pop oxuyacaqsınız? Yoxsa? Yəni, ola bilər pop oxuyub, amma yenə də əlavə eləməsin bizim milli elementlər. Bu arada mən fikirləşirəm Yerevan səhnəsində biraz bizim muğamdan da istifadə eləməyi. Yəni, bu mənim bu ən böyük istəklərimdən biridir. Necə olacaq? Hansı formada olacaq? Bizim istəyimizdir. Bu hansı çox formada? Çox maraqlı formada olmalıdır. Çünki mən xaricilər, mən oxuyanda xaricilər qulaq asır, məsələn, məşqlər filan, rejissor filan. Yəni hamısını görürəm ki, tükləri, yəni bu testerdir də. Yəni qalxdısa tüklər, deməli ki, yaxşıdır, işlədir. Biz sizə inanırıq və ən yaxşı nəticəni göstərəcəyinizə heç şübhəmiz yoxdur. Təşəkkürlər, çox sağ olun. Bol uğurlar. Çox təşəkkür edirik sizə. Ümid edirik ki, Azərbaycanın o pozitiv, optimist, hər şeyi bacara bilən, istedadlı bir gənci məhz Avroviziya mahnı müsabiqəsində bizi təmsil etməklə təkcə musiqimizi yox, mədəniyyətimizi yox, həm də necə insan olduğumuzu, necə gülərüz və hər kəsə tolerant yanaşdığımızı göstərəcək. Çingiz sənə uğurlar. Təşəkkürlər. Bir də görüşənə qədər sənlə sağ olun. Sağ olun. Çingiz Mustafayev qonağımız idi.